Yevlaxdan Şəkiyə gələn iki qadın evdən oğurluq edib. Hadisə Şəkinin Zunud kəndində olub. Kənd sakini Arif İdrisov bildirir ki, həmin gün səhər həyət qapısını iplə bağlayaraq anası ilə bazarlığa gedib. Geri qaydanda tanımadıqları iki qadını həyətlərində görüblər. Əvvəlcə onlar özlərini dilənçi kimi göstərsələr də, sonradan oğurluq məqsədi ilə evə girdikləri məlum olub. Qapını bu formada bağlayıb, anam var etmişdik bazarlıq eləməyə. Ya qaydanda gördük ki, bu kəndir, təmir parçası, yəni açılıb. Yəni düşdüm maşından evə girəndə gördüm evdə yad adamlar. Qadınlar evdə heç kimin olmadığını biləndən sonra itə dərman verərək zərərsizləşdiriblər. Ondan sonra isə işlərini görüblər. İtə nə verdi, nə qarmıqdı, it ayılmadı. Axşamdan səhər kimi it ayılmadı. Hələ it bu gün ayılıbdı. Oğlum getdi, qravatın altına baxdı, gördü ki, pullar yoxdur. Hələ üzüklə sepi bilmirik ha. Oğlumun da çıxıb dedi ki, bir dəqiqə havra qaydın. Onlar qaydıb bura gələn kimi oğlum dedi ki, qapını bağla. Qapını nə tər elədilərsə, qolum qaldı qapının arasında mənə. Şəki rayon polis şöbəsi əməkdaşları tərəfindən aparılan ilkin araşdırmalarla soyğunçuluğu edən şəxslərin Yevlax rayon sakinləri, əvvəllər məhkum olunmuş Nazlı Mahmudova və Seyran Nadirova olduqları müəyyən edilib. Dilənçilik fəaliyyəti ilə məşğul olan qadınlar evdən 1166 manat pul və qızıl zinət əşyalarını götürüblər. Mahmudova Nazlı İsrafil qızının və Nadirova Seyran İsrafil qızının törətdikləri cinayət əməllərinə görə barələrində 4 yanvar 2019-cu il tarixdə tərəfimdən fakt üzrə Azərbaycan Respublikası Cinayət Məsələsinin 29.180.2.1 və 29.180.2.3-cü maddələri ilə cinayət işi başlanılaraq icraat müqabilə edilmiş, Şəki rayon məhkəməsinin qərarı ilə 3 ay həbs növündə qətimkan tədbiri seçilmişdir. Hazırda onların başqa cinayət əməlində də əli olub-olmadığı araşdırılır. Gülgəz Mustafayeva, Tural Məmmədov, Cavad Mustafazadə, Şəki.